cənnəti, alçaqlığı, eşqin hüsnün cəlalın sal, o dər yurdu, o torpağı, əhrimənlər yuvasını darmadağın edəcəksən, qalsın sabah ayağım arta, ulduzlara yetəcəksən, 6 milyar insanlığam, qarı düşmən, sən səfətsən, zəhər satan bir nəfsən, tor quran bir örümcəksən, səfiyenin altında da geberəcək, öləcəksən, təbərrüsün uğrayan bir Qaradağı, Qarabağı, yüksel güneş mövqeyinə, o dər yurdu, o torpağı, yüksel güneş mövqeyinə, o dər yurdu, o torpağı. Torpaqdan pay olmaz ədəbi bədii kompozisiyaya baxmağa dəvət edirik. Əzizəm Qarabağ, Şəki Şirvan Qarabağ, aləm cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Əzizinəm dolan gəl, bağda gülə dolan gəl, qürbətdə xan olunca, vətənində dilən gəl. Nə? Radyo nə dedi? Eşittin mi ay Fərid? Radyo nə dedi? Radyo dedi ki, torpaqdan pay olmaz. Ben həmişə Salatın nənəm, Allah verdi babam. Mənə kətdən, almadan, armuddan, heyvadan, nardan, qozdan, fındıqdan pay gətirir. Bəs torpaqdan niyə pay olmasın axı, ay Fərid? Heç mən də bilmədim. Başa düşmədim ki, torpaqdan da pay olarmı? Gəl gedək Salatın nənəmizdən soruşub öyrənək ki, niyə torpaqdan pay olmaz? Gəl gedək. Nənə, ay nənə, indi də eşittin mi radyo nə dedi? Eşitmədim ay bala, radyo nə dedi? Radyo dedi ki, torpaqdan pay olmaz. Axı niyə hər şeydən pay olar, amma torpaqdan pay olmaz. Mübarək bala, ay mənim gənnədən, şəkər nədən, get o atılmış qızıl güllərdən gəl, yanındakı yasəməndən də bir qızaq qoşar. Mübarək, yığ gətir. Hə, indi elə onları. Necədir mübarək nəğən? Əsirlidir, nənəcan, əsirlidir. Görürsən ağıllı nəğən, hər ikisi əsirlidir. Ancaq birinci əsrə, o birincisinə bənzəmir. İylədiyim bu güllər torpaqdan əsir çəkib əsirlənib. Deməli, torpaq özü əsirlidir. Elə də sizə bir sual verim. Torpaq nə qədər neymət getirir? Bol. Hə, ağıllı nəvələrim. Deməli, torpaq həm əsirli, həm şirin, həm dadlıdır. Bax, bu ağacları görürsünüz, hərəsi bir hafta, bir tamda meyvə verir. Bütün dad və tamların yaradanı torpaqdır. Torpaq bizim evimizdir. Biz ona sökənib, ayaq üstə dururuq. Bu torpaqda babalarımız yatır, nənələrimiz uyur. Heç nənəni babanı pay vermək olar. Torpaq vətəndir, vətən anadır. Heç anadan payım olar, ay mübarək. Olmaz, nənəcan, olmaz. Əhsən ağılı nəvəm, əhsən. Torpağı satmaq da olmaz. Dünyada elə qiymətli şey yoxdur ki, onunla torpağı almaq olsun. Axı dünyada ən qiymətli daş, qaş, nəl zəvarət bu torpaqdan çıxır. Torpağımızın hər qarşı bədənimizin bir hissəsidir ki, biz onu kəsib ya da verə bilmərik. Bilin ki, dünyada hər şeyi zövqə və imkana görə dəyişmək, almaq və satmaq olar. Təkcə vətən və anadan savayı. Hə, indi bildinizmi ki, niyə torpaqdan pay olmaz? Bildim, nənəcan, bildim. Bax, ay nənə, ay uşaqlar, mən də böyüyəcəyəm torpağımı, anam, atam, babam qədər həmişə sevəcək milli qəhrəmanlarımız kimi, əl tutaraq gözlərim kimi qoruyacağım. Bir yarpaq da vətəndir, bir budaq da vətəndir, istisini duyduğum bir ocaq da vətəndir. Bu torpaq, qara torpaq, görməsin yara torpaq, çalış bizi satdıkən, yurd adını vara torpaq. Amin, amin. Mübarək qəhrəmanlığı soy kökü olan bir qəhrəmanlıqdır. Ulu Dədə Qorqud nəsiyyəti, Qazan xan qeyrəti, Qaraca Çoban şücaətidir. Gələcək nəsillər üçün bir vətəndaşlıq məktəbidir. Tarix gələn mahnısı
tərəfindən bizə ilahi bir paydır, sovqatdır. Mübarək sahib o kimi biz də bu məktəbin layiqli şagirdi olmalıyıq. Vətənin neymətinin qədrini bilməliyik. Elə isə sizi məktəblilərin ifasında Vətən Harayı adlı ədəbi bədii kompozisiyaya baxmağa dəvət edirik. Sağ olun. Sağ Sakin. At gelir artık ya. Ayşe çık artık. Ayşe. Ayşe çık. Onu dediğim beğenenler
benim dinleyenler. Esel aldı, yer gizledi. Fani dünya kime kaldı? Gelimli, gedimli dünya. Sonuzu ölümlü dünya. Selamun aleyküm. Aleykümselam dede. Sakin. Ne olup böyle? 600 kafir üstüme geldi. İki kardeşim şehit oldu. Ben özümle yaralandım. Amma yağı düşmene bir karış torpağımızı böyle reva görmedim. Ulan bu Azerbaycan torpağının çöreği sana halal olsun. Ulu Tanrı kömeğin olsun. Gel senin yanına Cizeki dağına, Qazlıq dağının şəfalı otlarından məlhəm qoyun. Elə qarışıbdır sənin bu izliyin gələn Azərbaycan nəsillərinə ibrət olsun. Sakin. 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 Qaranlıq axşam olanda qaygırı çoban, qarla yağış yağanda odacaqlı çoban. Səsimi anla, sözümü dinlə, evimin buradan köçdüyünü gördünmü demənə. Bu dərdli başım qurban olsun sənə. Ölmüşdünmü, itmişdünmü ya qaza? Harda gəzirdi, hardaydın ha qaza? Dünən yox o bir gün, evim buradan keçdi. Kocanan kara deve boynundan aslı keçdi. 40 ince belli kızlar vardı. Boyu uzun burlak hatun ağlayıp buradan geçti. 42 dilağlı Rus, başı açık ayağı yalı. Kafirlerin yanında dustak geçti. Tövle tövle atlarını kafir minmiş. Katar katar kızıl develerini kafir yedeklemiş. Kızıl gümüş pul hazineleri kafir talamış. Ağzın kurusun çoban. Dilin çürüsün çoban. Allah senin alnına bela yazsın çoban. Neden anlaysan beni ağam kazan? Yoksa hiç yok mudur köşsüne iman? 600 kafir üstüme geldi. 2 kardeşim helak oldu. 300 kafiri öldürdüm. Ama senin kapından bir köç koyun. Ağrı soğulu da düşmene vermedim.